öncə mən deyim, Bakı Şəhər İcra Hakimiyyətinin 30.12.2014-cü il tarixli sərəncamına əsasən EMV mənzil tikinti kooperativi yüksək mərtəbəli inşasına icazə verilmişdir. EMV mənzil tikinti kooperativi sərəncama əsasən hərəkət edib və göstərilən ünvanda qəzalı şəraitdə olduğu üçün göstərilən ünvanda Bakı Şəhər İcra Hakimiyyətinin, Nərimanov rayon İcra Hakimiyyətinin və Fövqəladə Hallar Nazirliyinin telefonoqramına əsasən ünvanda 2 mərtəbəli 1948-50-ci illərə təsadüf edən 2 mərtəbəli bina olub. Həmin bina tamam yararsız vəziyyətdə və qəzalı şəraitdədir. Fövqəladə Hallar Nazirinin telefonoqramı və Nərimanov rayon İcra Hakimiyyətinin sərəncamını nəzərə alaraq Fövqəladə Hallar Nazirinin telefonoqramında göstərir ki, 2 mərtəbəli bina tamamilə qəzalı şəraitdədir. Yaşaması mümkün deyil. Ona görə həmin binanın sökülüb yenisi ilə əvəz olunması məhz EMV Mənzil Tikinti Kooperativinə tapşırılmışdır. EMV Mənzil Tikinti Kooperativi hüquq normativ qaydalarına əsasən öz işlərini başlamış və ərazidə olan 25 ədəd mənzili şəxsi vəsaiti hesabına müxtəlif ünvanlarda 24 ay müddətinə yaşamasını təmin etmiş, onların kirayə haqqı ödənilmiş və yenisi ilə yüksək mərtəbəli yaşayış binası tikilib, yenisi ilə əvəzlənərək mənzillərə yeni mənzil sahiblərinə yeni mənzillərlə təmin etməsini öhdəlik kimi götürmüşdür. Ancaq buna baxmayaraq, göstərilən ünvanda Cəmil adlı şəxs ona məxsus olan mənzili qeyri-yaşayış sahəsi kimi istifadə etmiş, o mənzil tikinti kooperativinin heç bir aidiyyatı yoxdur. Həmin təkliflərdən biri də Cəmil müəllimə təklif olunmuşdur. Cəmil müəllim də öz növbəsində ona məxsus olan 2 otaqlı 46 kvadrat sahəsi olan 2 otaqlı mənzilə 320 manat pul tələb etməsidir. 350 min manat pul tələb etməsidir. Ona da nəzərinizə çatdırıram ki, EMV mənzil tikinti kooperativinə icrası həvalə olunan işin gördüyünüz kimi Heydər Əliyev mərkəzinin tam yaxınlığındadır. Əraziyə 10 minlərlə hər il xarici turistlər gəlir. 2016-cı ildə ölkə prezidentinin sərəncamı var. 2016-cı il Nazirlər Kabinetinin məhz Nərimanov rayonunda 1080 ədəd mənzilin sökülməsi, binaların sökülməsi və yenisi ilə əvəzlənməsi həmin qərarda öz əksini tapmışdır. Biz mənzil tikinti kooperativi olaraq həm ölkə prezidenti cənab İlham Əliyevin sərəncamına, Nərimanov rayon, Bakı rayon icra hakimiyyətlərinin sərəncamına və Fövqəladə Hallar Nazirinin telefonoqramına hörmətlə yanaşaraq, ərazidə məqsədimiz tamamilə vətəndaşların firavan yaşaması üçün ərazidə yüksək mərtəbəli yaşayış, bir bloklu yüksək mərtəbəli yaşayış binasının tikilməsi üzərimizə bir öhdəçilik kimi qoyulmuşdur. Məhz Cəmil müəllimin də bu işə yanaşması subyektiv, obyektiv səbəblərdən dəfələrlə mənə deyib, güya ona məxsus olan 2 ədəd, 3 otaq mənzili satıb qardaşına verməsidir. Qardaşı Rusiya Federasiyasında güya yaşayır və onun əvəzində EMV mənzil tikinti kooperativindən 350 min manat pul istəyir. Gəlin, aydınlıq gətirə bir baxaq. Görək, ümumiyyətlə, Bakı şəhərinin hər hansı bir zonasında, ərazisində 7 min manata, 8 min manata bir kvadratı olan birinci mərtəbə, qəzalı şəraitdə olan yaşayış sahəsi varmı? Təbii yoxdur. Ona görə mən hesab edirəm ki, Cəmilə mənzil tikinti kooperativindən 100 kvadrat qeyri-yaşayış sahəsi təklif olunmuşdur.
Cəmilə qalan 25 sakinlərə göstərilən qayğının bu cümlədən Cəmilə göstərmək niyyətimiz olmuşdur. Cəmil də onun əvəzində 350 min manat pul istəyir. Mən hesab edirəm ki, EMV Mənzil Tikinti Kooperativi ölkə prezidentinin sərəncamına, Nazirlər Kabinetinin qərarına, Bakı Şəhər İcra Hakimiyyətinin sərəncamına, Nərmanov rayon İcra Hakimiyyətinin məktubuna və Fövqəladə Hallar Nazirliyinin Tikintiyə Nəzarət Agentliyinin bir bilavasitə rəisi tərəfindən ünvanlanmış teleqramını nəzərə alaraq öz işin başlamışdır. Əslində, sahibkar deyəndə bəzi yoldaşlar belə bir fikir formalaşır ki, sahibkar deməli, bunun pulu var, mən bütün məişət sosial məsələlərimi məhz onların vəsaiti hesabına həyata keçirməliyəm. Xeyr, əslində bu belə deyir. Bir aydınlıq gətirək, baxaq, həm obyektiv olsun bizim işlərimiz, həm də ki, baxaq görək, reallıqda necədir? Axı, nə oldu, 25 mənzil, qəzalı vəziyyətdə olan mənzil sahibləri hamısı razılaşdı, heç biri narazı mənzil tikinti kooperativindən getməyib. Dəfələrlə Nərmanov rayon İcra Hakimiyyəti, Bakı Şəhər İcra Hakimiyyəti nümayəndələri, Fövqəladə Hallar Nazirliyinin spesialistləri dəfələrlə ərazidə olmuş və müəyyən etmişdilər ki, doğrudan da o binada yaşamaq qeyri-mümkündür. Amma bunu əldə əsas tutub demək olmaz ki, sahibkar sökür, deməli, mən ondan 350 min manat pul tələb edəcəm. Hər şeyin bazar qiyməti var və reallıqda dəyəri var. Sahibkar da, o demək deyir ki, sahibkar da bu pulun açıb buraxmalıdır, insanlar sosial məsələlərin həll eləsinlər. Hər şeyin dəyəri var, hər şey qanun əsasında həll olunur. Mən hesab edirəm ki, Cəmil müəllimə mənzil tikinti kooperativinin etdiyi təkliflər tamamilə realdır, qanunudur və biz mənzil tikinti kooperativi olaraq bugün də hesab edirəm ki, verdiyimiz söz, vədlər Cəmil müəllimlə sülh yolu ilə danışığa gəlmək, biz o sözün sahibiyik, vermişik və Cəmil müəllimə ilkin mərhələdə o verilən sözlər yenə də qüvvəsində idi. Ancaq bugün Cəmil müəllimin mənzil tikinti kooperativindən 350 min tələb etməsi biraz absurddur. Ona görə bəzi yoldaşlarla Cəmil müəllim gedib, fikirləşib, düşünüb, daşınıb. Əslində, özünə qalsaydı, ilkin etapdan Cəmil müəllim razılaşırdı, gedirdi, filan olurdu. Amma ona görə mənzil tikinti kooperativi 100 kvadrat qeyri-yaşayış sahəsi verirdi. O vaxta qədər mənzil tikinti kooperativində heç bir mənzil barəsində, sözü gedən mübahisəli obyekt barəsində heç bir əsas yox idi. Bizdə məlum deyildi ki, bu mənzildir yoxsa qeyri-yaşayış sahəsidir. Sonradan müəyyən etdim ki, bəli, Cəmilə, daha doğrusu qardaşı Zaura məxsus olan mübahisəli obyekt, məhz obyekt yox, 2 otaq mənzildən ibarətdir. 2 otaq mənzildən ibarətdir. 1980-cı, 90-cı illərin əvvəllərində informasiya dolğun deyil, bilmirəm. O vaxtlar sərəncam alıb, sərəncam nədən ibarət? Sərəncam deyil, məktubdur, razılıq məktubudur. Ərazidə qapı açılması. Qapı açılmaq heç də Şəhər Salma Məcəlləsində, Mənzil Məcəlləsində, mən dəfələrlə, mən o işin sənətkarıyam, mütəxəssisiyam, mən baxmışam, orada elə bir şey yoxdur. Əgər qeyri-yaşayış sahəsi kimi həmin mənzil fəaliyyət göstədirsə, onun hər hansı bir sənəti olmalıdır. Bugün də mənzilin çıxarışı var, mülkiyyət haqqında çıxarışı var. O pəncərənin açıb orada fəaliyyət göstərməsi mənzil tikinti kooperativinin heç bir aidiyyəti yoxdur. Ona görə mən hesab edirəm ki, tamamilə doğrudur. Mən hesab edirəm ki, 2 otaqlı 40 ya 46 kvadratdan, mən görməmişəm neçə kvadratdır, sadəcə Cəmil müəllimi sözünə istinad eləyib deyirəm, ya 40-dır, ya 46-dır. Bugün də deyirəm,
30.12.2004-cü il tarixli Bakı Şəhər İcra Hakimiyyətinin sərəncamı May 2016-cı il Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirinin tikintidə təhlükəsizlik nəzarət agentliyinin rəisi tərəfindən şəxsən ünvanlanmış qəzalı vəziyyətdə özünüzə də göstərmişəm, oxumusunuz. Və 14.06.2016-cı il tarixli Bakı Şəhər İcra Hakimiyyətinin və Fövqəladə Hallar Nazirinin Nərmanov rayon icra başçısına ünvanladığı məktub. Tamamilə dolğun qanunumuz var. Biz də mənzil tikinti kooperativi olaraq hesab edirəm ki, bizə vətəndaşların qərəzli fikri önəmli deyil. Önəmli bizə qüvvədə olan Azərbaycan Respublikasının qanunudur. Qiymətləndirməyə gəldikcə, biz binanın heç də biz onu dəyərləndirəndə onun hansı şəraitdə olmasını dəyərləndirməmişik. Biz tərəfə dəvət etmişik, gəlib, oturub, söhbət edib və bütün 25 sakinlərin müqavilələrin mən sizə təqdim edəcəm. Baxaq, 16 kvadrat vətəndaşın mənzili olub çıxarışla. Onun dəyərinin əvəzləşdirilməsi 30%-lə, sərəncam da dözəkisində. Mənzil tikinti kooperativinin rəhbərləri belə qərara gəlib ki, biraz ədalətsiz olar bu iş. Səbəb nədir? 16 kvadratın 30-u neyin yer? 22-23 kvadrat. Mənzil sahibləri də uşağı var, az yaşlısı var, qozası var filan. Mən sizə görsədəcəm, 100-150%-lə verilən mənzillərimiz var. O cümlədən biri Cəmil müəllim. Sizin öhdəliyiniz 25 aliyə, aşağısı 1500 kvadratdır. 2 milyon 400 min sizin öhdəliyiniz var manat ekvivalentində. Və sizin balansınız bugünkü gündə, mən bilmirəm, nizamnamə fondunuz siz 20 manatdır. Siz özünüz də qaçıyan yüksünüz bilirsiniz ki, sizdə orada yazılır ki, sabah məhkəmə yolu ilə həll olunar. Düz deyil? Başa düşdür. Mən də Kamil müəllim, siz mənə təminat verin. Mənzil tikinti kooperativinin balansında 16 mərtəbəli 70 mənzil, 2400 qeyri-yaşayış sahəsi, 45 ədəd qaraj var. Cəmil müəllimə mənzilinin dəyəri bugün mən mənzil tikinti kooperativinin hüquqşünası olaraq sizə təminat verirəm. Bugün Cəmil müəllimin 46 kvadrat mənzilini dəyərləndiririk, şotunu verir bankda. Sizin iştirakınızla biz Cəmil müəllimin şotuna bankda pul ödəyirik. Siz nə sandınız? Evimiz qəzalı vəziyyətdə idi. Bakı Şəhər İcra Hakimiyyətinə Fövqəladə Hallar Nazirliyinə müraciət elədik. Dövlətimizin nümayəndələri də gəldi. Məsləhət gördülər, ortaq məxrəcə gəldi, çıxdıq getdik ki, yəni bizə pul verib ki, bizi yola salmayıblar. Evimizin yerinə deyildi ki, bizə ev verəcəklər. Və 36 ay müddətinə müqavilə bağlandı. Yoldaşlar da öhdəçilik götürdülər ki, 36 ay ərzində sizin mənzilinizi tikib sizə təhvil verəcək. Amma bu gedişlə 3 aydır hələ tikinti başlamıyor, hələ heç qatılavanı qazılmıyor. İndi kimlərdir, mən bilmirəm, orada bu yoldaşlar hansı ki, razılaşıb. Mənzil obyektdir, nədirsə, kafedir, mağazindir, axır ki, bunlar razılaşmırlar, onlar razılaşmadığına görə. Bir mənzildir, bir nədir? Biri mənzildir, biri kafedir, hər nədirsə, axır ki, kiminsə günah cübatından bizim işimiz dayanır. Bu artıq bizim işimiz sayılır da, biz qalmışıq ülkələrdə. Evimizi vermişik, düşmüş şəhərimiz bir düzə. Ona görə də şikayətimiz odur ki, dövlətimiz nəsə bir tədbir görsün ki, bizim hüququmuz təmin olunsun. Mən də həmən fikirdə. Evdə qazalı vəziyyət deyil, getdik, xahiş elədik, çox sağ olsunlar, söhdülər, hani hər bir yenilik yox, gedirəm, gələm, mən bir gündə iki dəfə gəlirəm ki, görüm nə yenilik var ki, köçüm öz evimə, şeymə gəlir, mən də balalarımı yer yurd eləyim, gözümün də tikinəcəyi, gözümün də tikinəcəyi o evdir, pul da almağında gəlirəm, deyir ki, problem. Gəlir ki, bu aylıq kira kiriniz qaldığınız yerdə gedik deyə bilmirik ki, hələ filan kəsdə razılaşmır, ona görə bizim kira pulunu vermirlər. Biz orada qaldığımız yerə kira pulu ödəməliyik. Gəlir, deyirik, kira pulumuzu verin, deyir ki, işimizi dayandırıblar, nəticənin olacağını bilmirik.
kira pulu da vermirlər. Bax, bugün mən şəxsən kira pulu almağa gəlmişəm. Hədə indi onlar da başa düşmüyorlar. İş keçsin ki, nəsə bir şey əldə edib ki, cəmatın aylığını versinlər. Budur, mən qalmışam küçələrdə. Biz razılaşdıq çıxdıq. Bizi, yəni, qolumuzu vurub çıxartmayıblar. İndi hal-hazırda bizim bəyə razılaşmaq olmaz. Amma bugün günün aradığımız oldu ki, kira pulu almaq. Bugün mən kira pulu almağa gəlmişəm. Mənim abim bilər ki, gedib oraya kira pulu verməli. Mən hesab edirəm ki, tikintinin başlanması və sakinlər qabağında götürülmüş öhdəsliklərin ləngiməsinin səbəbi bizdən şikayət edən Cəmildir. Cəmil müəllim xanım tamamilə düzgün buyurdular ki, onlar birdən-birə varranmaq niyyətindədirlər. Ona görə də iki otaqlı mənzilə görə 300 min manat pul istəmək absurddur. Azərbaycan Respublikasının heç bir ərazisində 1 kvadrat qəzalı vəziyyətdə olan 1 kvadrat mənzilə görə 5.000-5.600 civarında pul istəyir. Bu, Azərbaycan Respublikasının heç bir ərazisində yoxdur.